Sevda xanım, bu Instagramdan danışmışkən. Dedik, mənə çoxlu kommentlər gəlir, direktdə yazılar gəlir. Bu nə ilə bağlıdır? Valla, ya mənə fanat ordu ki var, o mənim öz Instagrama yazırlar. Onlar hamısı gözəl-gözəl sözlər yazırlar. Mən də o sözlərə elə varmıram ki, mən hətta belə duya bilirəm ki, kim onu ürəklə yazır, kim onu başqa mənada yazır. Yəni, nə yazırlar? Yaxşı sözlər yazdılar da, yəni ay belə gözəl, ay belə nə bilmək. Sevda xanım nə yazmaq olar, ancaq yaxşı sözlər. Sevda xanım, montajınız qıskanmır. Yox, niyə qıskanmalıdır ki? Niyə görə? Ona görə ki, biz əvvəldən birbirimizi tanıyırıq. Biz bir yerdə musikiliş də oxuyanda, bir yerdə oxuyurduq. O vokalda oxuyurdu, mən muğamda oxuyurdum. Ona görə bir-birimiz kaynaşına 5 il dost olmuşuq, sonra evlənmişik. O mənim damarlarından axan xətləri də bilir ki, mən nə tərədəm. Sevda xanım, yoldaşımız vokalist kimi, yəni davam eləmir. Yox, davam eləmir. Amma mən məsləhət görərdim ki, bu insanlarımıza da, bəylərimizə, daha doğrusu çoxlu bəylər yazırlar da mənə. Onunsa mən açıb direktdə oxumuram. Onsuz o direkt mənə üçün maraqlı deyil, qətiyyə maraqlı deyil. Direktdə oxu da yazar, mən 1000 dənəsini silirəm, bəlkə 2000 dənəsini silirəm, təzdən 1-2000 dənə gəlir. Amma nəyə bəhbə, adam bax burada yox, buradayam, nəyə lazım elə şeylər? Onsuz da sizə cavab yoxdursa, niyə məni yorursunuz ki, orada dank bir dənə səs gəlir, dank bir dənə səs gəlir ki, nəsə gəldi mənə? Hər yazılan bir dənə şans deməkdir. Yox, şans deyəndə ki, onun nəyə şansdır, onların kimin mənə, necə deyərlər, kimin mənə söz deməyə gücü çatmırsa, ora yazır. Mənə istəyən adam mənə telefonumu tapa bilər, pad arkasının adını göndərə bilər. Yəni gözləyirsiniz? Niyə gözləmirəm? Biz müğənnilər ömür boyu, yəni müğənni olaraq da, indi bu cavanlar bilmirəm, bilirlər, bilmirlər. Bizim həmişə ünvanımıza pasılkalar gəlib, həmişə ünvanımıza padarkalar gəlir, həmişə ünvanımıza qızıl əşyaları gəlib, güllər gəlib, duxular gəlib. Valla biz bunu görmüşük, mən sadəcə onlar bizdən salam melek üçün, çünki bu sevdaya dəyər verir. Belə olub, indi başqa cür zamandır, indi tamam başqa cürdür. Yəni, hər ən fikrində başqa-başqa, bilməm, nədən hər ən fikrində çox kötü fikirlər yaranır müğənnilərə qarşı. Axı, müğənnilər heyli olmayıblar, müğənnilərə əlçatmaz olurlar, bir dənə stola oturmaq üçün müğənnilərin nə qədər pul verdilər ki, biz onların oturaq bir stəkan çay içək, bir məclis açırdılar ki, valla elə idi də, indi tamam başqa cürdür. İndi mən heç kimə cavab vermək istəmirəm, ona görə ki, insanların fikrində başqa-başqa fikirlər cəmləşiblər.